Ötən buraxılışlarımızda qeyd elədiyimiz Boston Dynamics robotlarından yeni xəbər var. Söhbət robot itlərdən gedir. Avto yarış həvəskarları, ekrana yaxın əyləşin. Sevimli pilotlarınız üçün yeni avtomobil təqdim olunur. Son vaxtlar bütün dünyada yogaya maraq artıb. Çox güman ki, yoga pürin də bu marağın nəticəsidir. Yoga sevərlərin marağı texnologiyaya da təsir edib deməli. Təbiət qoynuna qaçmaq üçün insanlar demək olar ki, gün sayır. Təqdim eləyəcəyimiz növbəti yeniliklər də məhz səyahətdə sizə lazım olacaq. Texnoxəbər 8 iyun 10:30-da.